Bir övladım var ha Kemal. Bir övladım var ha. Bir övladım var. O da ki neçə ildən sonra olub. Allah'a çok şükür ki Allah mənə də övlad bəxş elədi. Müğənni kimi neçə ildi bu sferadasan? Mən konkret o 20 il bundan qabaq başlamışam, amma konkret olaraq qalmamışam. Məsəl üçün ailə qurdum, 7 il ara verdim, məsafə verdim. Sonra uşaq olmadı, 5 il məsafə verdim. Belə-belə ara məsafələr verə-verə. Yəni deyim ki, belə çox çalışmışam, çox belə üzərində durmamışam, yəni belə deyək. Çox proyektlər eləməmişəm, amma öz potensialımı bildiyim üçün düşünürəm ki, edə bilərdim. Sadəcə mən bir müddət düşünürdüm ki, biz dokumentlər hazırlayırdıq. Sənədlər. Sənədlər hazırlayırdıq. Mən xarici ölkəyə köçəcəkdim, indi amma oğlum köçəcək, mən yox. Asif müəllim qoymadı, ay cəmat. Niyə köçürdün ki? Mənim həmişə arzum olub İsveçirdə yaşamaq. İndi uşağı kim yanına göndərəcəksən? Orada həm qohumlarımız var, bizim 90% qohumlarımız xaricdə yaşayır. Bildim ya, anasız, atasız. Qəyyumluq var da, orada qanunlar var. Orada qanunlar elə gözəl işləyir ki, yəni orada qəyyumluğa, məsəl üçün, hansısa bir ailə ilə danışırsan, götürürlər, onu dövlət tam olaraq təmin eləyir. Çünki o ailəyə də sərf eləyir övladı götürür. Elə eləyəcəksən bu uşağı? Orada, yəni ki, gedib gələcəm, amma biz necə, böyük vaxtı göndərəndə biraz insan öyrəşmir, darıxı. Sənin qəlbin daşdır. Yox, daş fırsat deyil. Uşağı necə özündən ayrılsan? Bu yaşda yox da, bu ya biraz böyüməlidir. Sadəcə sənədlər hazırlanır, məktəb orada tapılır və s. Belə bir şey ağlından keçir. Bəli. İndi əgər may ayında bilinəcək, o sənədlərdə problem olsa yaşı ilə bağlı, universitetə 100%. Nə oyundur, mən bilmədim, özü dedi. Niyə oyun olur? Valla, uşaq ananın yanında qalmalıdır, ananın nəvazişi, ananın tərbiyəsi. Deyirsən ki, başqasına... Yox, mən uşağıma kiməsə vermirəm, elə anlaşıldı yəni. Aha, elə. Yox, elə olmur da, göndərirsən, oxumağa göndərirsən. Mən özüm də gedəcəyim. Kimsə orada uşağınıza baxacaq, övlad kimi tərbiyə eləyəcək, belə çıxır. O da ola bilər, qohumlarımız da ola bilər orada olsun. Yəni, onu hələ düşünürük də, amma bu yaşda yox. Niyə ki, bəs cəmaat universitetə uşaq göndərir? Universitetdə artıq 17, 18, 19 yaşında olur, Kəmalə xanım.